Aziz milletim. Türkiye Prezidenti Recep Tayyip Erdoğan 4 yanvar tarixində Ədalət və İnkişaf Partiyasının iclasında çıxış edərkən Qarabağ mövzusuna toxunub. Çıxışı zamanı o bildirib ki, Qarabağda bizim qardaşlarımız var. Qardaşlarımızın olduğu hər yerdə isə Türkiyə var. Qarabağa gittik. Niyə gittik? Qarabağda bizim qardaşlarımız var. Onların imdadına yetişdik. Aynı şəkildə Libya'ya gittik. Niyə gittik? Qardaşlarımız var. Onun için gittik. Kardeşlerimizin olduğu her yerde, mazlumların, mağdurların olduğu her yerde Türkiye var, Türk var. Recep Tayyip Erdoğan əlavə edib ki, illər öncə Türkiyənin özünün yaratdığı bir raket belə yox idi. İndi isə bu ölkə Bayraktar, Akıncı, Kızıl Elma kimi pilotsuz uçuş aparatları və raket kompleksləri istehsal edir. Türkiyə prezidenti onu da vurğulayıb ki, nə qədər lazımdırsa o qədər də Azərbaycanın yanında olacaq.